Pir Allahı Sənaye Parkında Derman İstehsalı Zavodunun tikilməsi ilə bağlı müqavilə imzalanıb. Azərbaycan İnvestisiya Şirkəti Açık Təbii Səhmdar Cəmiyyəti və Türkiyənin Gen İlaç və Sağlıq Ürünləri Sənayei Və Ticarət Aşiyə şirkəti arasında imzalanmış müqaviləyə əsasən Pirallahı sənaye parkının ərazisində Qabaqcıl Texnologiyalar əsasən illik istehsal gücü ilkin mərhələdə 35 milyon qutu təşkil edəcək yeni zavod tikiləcək. Bununla əlaqədar təşkil edilmiş tədbirdə çıxış edən iqtisadiyyat naziri Mikail Cabbarov bildirib ki, Azərbaycan İnvestisiya şirkəti və Türkiyənin Tərmansdə sağlamlıq sahəsində ixtisaslaşan gen ilac və sağlamlıq məhsulları sənayə və ticarət AŞ şirkəti arasında Pirallahı sənaye parkında əczaçılıq məhsulları zavodunun tikilməsi layihəsi reallaşdıqdan sonra ölkədə bir sıra əczaçılıq məhsullarına tələbat yerli istehsal hesabına dönəcək. İxaldan asıllıq azadılacaq. Zavotda 42 ad altında müxtəlif doza və qablaşdırma olmaqla ümumi 100 növ məhsulun istehsalı nəzərdə tutulub. Layihənin ilkin investisiya dəyəri 35 milyon dollar təşkil edir və layihə çərçivəsində 100-dən artıq daimi iş yeri yaradılacaq. Gen İlaç və Sağlıq Ürünləri Sənaye və Ticarət Aşiyə şirkətinin direktorlar şurasının sədri Abidin Gülmüş Təmsil etdiyi şirkətin ölkəmizdə fəaliyyətindən məmnunluğunu ifadə edib. Dərman istehsalilə bağlı həyata keçirilən birgə layihənin xalqlarımızın rifahına töhfə verəcəyinə əminliyini ifadə edib. Gələcək perspektivdə dərman vasitələrinin Medin Azərbaycan brendi ilə region ölkələrinə də ixracı planlaşdırırlar.